haram müraciye eyleyen, niye? Ömüşler o an desin, fesine müraciye etmişim sosyal yardımla mümkün deyil. Məhsulluğa müraciye etmişim, köməkliyi vəd verilib, göstərilməyib. Xəstəxanaya gedmişim, Gülkəçin xanım müraciye etmişim, o göndərib formula 88000. Sonra əlaqə saxlamışam, səbəbini öyrənəndə deyib ki, baxacam, hələ bir xəbər yoxdur. Deputatımızın köməkçilərinə müraciət eləmişəm ki, bəs araşdırın, hələ bir şey yoxdur. 15 ildir mən o kişi zülüm çəkirəm. 110 manatla neynəmək olar, 3 evlat saxlamaq olar. İmişli rayonu Aranlı kənd sakini Balakişiyev Marif 2005-ci ildə hərbi xidmət zamanı böyrəklərindən birini itirib. Üçüncü qrup əlil kimi 110 manat pensiya alan kənd sakini xəstəliyinin getdikcə ağırlaşdığını, bu səbəbdən də işləyə bilmədiyini, sosial vəziyyətlərinin pis olduğunu qeyd edir. Bakı Marif Meyxoşoğlu, Müşlü Rahan Aralı kəndində yaşayıram, 33 yaşım var. Mən 2005-ci ildə hərbi xidmətə gedmişəm, 2006-cı ildə mart ayında. Mən xəstələndim və məni hərbi hospitalda sol böyrəmi götürdülər, səbəb isə sürüm oldu. 2006-cı ildən bəri mən tək böyrəklə yaşayıram, 3-cü qrup əlilim, 110 manat pensiyalım, sosial yardım da ala bilmirəm, məşğulluqdan köməkli istəmişəm, malqar üçün köməkli göstərilməyib, vəd verilib, amma əməl edilməyib. 3 evladım var, mən 2-ci qrup almaq üçün Səhiyyə Nazirinə məktub yazdım. Onun əsasında Formula 88 işlənməli idi. Mən İmişli Rayon Mərkəz Xəstəxanasına müraciət elədim. 31 avqust 2020-ci il tarixdə Formula 88 işləndi, göndərildi. 2 həftədən sonra mən Nazirliklə əlaqə saxladım, desinfeyirlə. Mənə deyirlər ki, və sizin Formula 88 düzgün doldurulmayıb. Səbəbini öyrənəndə dedilər ki, natamam doldurulub, həkim ekspertizasının rəyi yoxdur. Yəni, mümkün deyil sizə mən ikinci qrup təyin eləmək. Təzədən yenidən göndərin, biz ona baxaq, araşdıraq. Mən yenə də müraciət edirəm cənab prezidentimizə, nazirimiz Sahil Babayevə, deputatımız Razi Nurullayevə, Mərk Köməliyev. Mən hara müraciət edirəm, niyə? Ömüşlər ayın desinfeksiyona müraciət eləmişəm sosial yardımla mümkün deyil. Məşğulluğa müraciət eləmişəm, köməkliyi vəd verilib, göstərilməyib. Xəstəxanaya gedmişəm, Gülkəçin xanım müraciət eləmişəm, o göndərib formula 88000. Sonra əlaqə saxlamışam, səbəbini öyrənəndə deyib ki, baxacam, hələ bir xəbər yoxdur. Deputatımızın köməkçilərinə müraciət eləmişəm ki, bəs araşdırın, hələ bir şey yoxdur. 15 ildir mən o kişi zülüm çəkirəm. 110 manatla neynəmək olar, 3 evlat saxlamaq olar. Evladımın biri 5 ildən sonra hərbi xidmətə gedəcək. Bir otaqlı evdə yaşayıram. Bir sözlə də dolanışıq çətindir, işləyə bilmirəm, tək böyrəyəm, o da xəstədir, hədsiz xəstədir, genişlənmə gedir böyrəmdə. Mən 15 dənə, 20 dənə mən rengin kağızı təqdim eləmişəm həkimlərə. Bundan ocası var, bəs mən 3-cü qrup əlilə sadə barmağı qırılan 3-cü qrup verirlər, tək böyrəyi, tək xəstə olan böyrəyi, hərbi dolu, qıracdan çıxı dolmayın, mən hərbidə canımı vermişəm. İkinci qrup əlil olmaq istəyirəm, əlillik dərəcə salmaq istəyirəm, o barədə köməkliyim, sosial yardım. Birin eləyəm, mən demirəm mən hamısını verim, dövlətdən demirəm hamısını tələb edirəm. İkinci qrup əlillik də sosial yardım, məşğulluqdan, heç birisi, hamısı söz verir, vəd verir, əməl olunmur. Cənab prezidentdən kömək istəyirəm. Prezidentdən müraciət eləmişəm onlayn şəkildə. Bilinmir, o məktub çatır, ona çatmır. 3-4 dəfə müraciət eləmişəm. Baş prokurorluğa müraciət eləmişəm bu haqda. Mənim işimə baxmırlar. Səhiyyə Nazirinə də müraciət eləmişəm. Sahil Babayevə də müraciət eləmişəm bu haqda. Araşdırsınlar mən. Qanun vericilik nə tələb edir, onun qanununda mən köməkli göstərilsin. Xahiş edirəm dövlətinizdən.
110 manat pensiya vallahi heç nədir. Dərmanın puludur. Elə onun üçün pul da qoyum, mən hara dərman alınam. Malicə eləkdirəm. Xəstəxanada yatmasam da mən ev şəraitində malicə alınam. Bu dəyərə 5-6 lirə dərman açıram. Yəni ona atmasam o tək böyrəkdir, genişlənir. Necə deyim, mümkün dördənə yaşama. Allah ümidinə yaşayıram. Yuxarıda Allah, aşağıda da o 1-2 dənə dərmanların sayısına mən nəfəs alıram. İşləməkdə gücüm yoxdur, konkret. Gedib daş qaldırıram, böyrək ağırlıq olmaz. Daşın biri də 30 kilo, 40 kilo idi, tək böyrək insandır. Günə 100-dən 200-dənə daş qaldırıb öyrəndə, o bilirsiniz nə deməkdir? Ömrümdən yedim, günümdən yedim. Xahiş edirəm, dövlətimiz mədə kömək eləsin.